Rəhimdən hamıya salamlar dostlar. Dostlar, bu gün Free Fire oynayacağıq. Hamıya salamlar dostlar. Rəhimin yanında mən də varam. Qardaşım var yanında. Dostlar, bu gün gördüyünüz kimi yalnız kurta girəcəyik. Dostlar, kanalımıza abunə olun, like atın, yorum yazın. Kanalımız böyüsün. Kim də mənlə VS atmaq istəyirsə, adım yəni Q9-7-10-10. Yəni çıxanda ya da videonu arxaya çəkib baxa bilərsiniz. ID-sini yorumlara yazar, siz yorumlardan baxırsınız VS atmaq istəyən. Öz ID-mi də yazacağam. İstəyən mənlə də VS ata bilər. Bəli. Rəqibimiz də Rusdur. Dostlar, gördüyünüz kimi kafa attım, 262'lik kafa. Dostlar, bu Q9-7-10-10 da çok güclüdür, yani kafa atmalı. Çok yaxşıdır. Dostlar, bildiğiniz kimi, indi de dedim, kanalımıza abunə olun, like atın, kanalımız daha da böyüsün. Ve beləliklə daha maraqlı, daha əyləncəli bir videolar görəcək. Dostlar, sizə tapşırmışdım ki, canlı videolar da çəkəcəm. Canlı videolar da çəkəcəm, amma indi qardaşım... Dostlar, 100 abunəyə çataq və 100 abunə olduğumuzda qardaşımla bərabər canlı bir videolar gələcək. Yəni, üzümüzün düşdüyü bir video. Canlı deyəndə YouTube-da canlı çəkmək deyil. Bəli. Shorts da tez-tez gələcək. Shorts yükləmişəm, amma Free Fire haqqındadır. İstəsəz girib baxa bilərsiniz. Amma canlı videolar gələcək işte, dostlar. Can basacaq, can basacaq. Qaç, qaç, qaç. Dostlar, gördüyünüz kimi öldürdüm. Dostlar, canlı videolar Granny final edəcəm. Final videosunu da çəkəcəm, sizə göstərəcəm. Car parking videosu, short, canlı və yaxud videolar da çəkərəm canlı ümumiyyətlə. Dostlar, pompalı ilə çox belə kafa atamıram. Atıram da. Pompalı ilə mən geçirəm, belə kafalar atıram. Qardaşım ola bilər, pompalı ilə yaxşı oynasın. Mən Deagle, Sivid ilə yaxşı oynayıram, ABM, P90, sonra Groza. Mən Groza ilə də, AKM ilə də. Sivid ilə qəşə kafa atıram. Bir də Deagle ilə də, bunlarla qəşə oynayıram. Lap yaxşı oynadıqlarım. Pompalı ilə də oynayıram, amma belə kafa atmaq istəyirəm. Bir də pompalı. Kafa getmir məndə. Yəni gedirik, getirir. Dostlar, gördüyünüz kimi qardaşımla mənim də hesabımız qəşək kafalar atır. 100 abunəyə çatdığımızda söz verirəm ki, hesabımızın hassasiyyətini sizə göstərəcəm. Amma 100 abunəyə çataq da. Tabii ki də. Gördüyünüz kimi qardaşım qəşək kafalar atır. Bu hesabla, yəni çox qəşək kafalar atır. Onun üçün də bu hesabın hassasiyyətini istəyirsə, 100 abunəyə çatdıraq bizi. Dostlar, mən taramaq istəmirəm. Gəlir dibində. Tarayır, mən də kafa atmaq istəyir. Gəşək kafa atdı da. Aa, telefonu zarət qoy qoymamışıq ki. Zarət qada. Mən də yandırdım. Yox. Yandırmaq ihtiyacı yoxdur. Qoyduq. Dostlar, tarayır ancaq. Taramağı qoymaq. Dedim ki, videonu yəni dayandıraq. Zarət qa adaptırıra qoyaq telefonu. Zaretka 0 idi ki. Bax, bax, bax. Demən baxıra, gəl, sən də. Maçı göndərim. İndi belə eləyəndə kafa atacaq sən də. Biraz canını azatsın, geçsin orada canını basın. Bu canını basın. Dostlar. 262-lik. Dostlar, belə videoların davamı gəlmək üçün kanalımıza abunə olun, like atın, yorum yazın.
videolar yaxında gələcək, shorts və yaxud başqa 100 abunə çatdığımızda. 100 abunə çatdığımızda daha da maraqlı videolar çəkəcəyik. 100 abunə özəl də videolar. Gördüyünüz kimi dostlar, mənim abunəm daha da qalxdığı üçün 95 abunə çatdığım üçün mən videolar tez-tez çəkirəm. Bir gündə 2 video çəkməyə çalışacağam. Dostlar, mən də 77 abunəyəm. Birinci 80 eləyək, ikinci 90 eləyək, üçüncü də 100 eləyək. Və beləliklə kanalımız daha da sevimiz daha da büyüsün. Dostlar, bu şalvarı mən şeydən aldım. Baxın, buradan aldım. Və buradan aldım, hardan aldım bilmirəm. Dostlar, belə videoların davam gəlmək üçün kanalımıza abunə olun, like atın və yorum yazın. Bugün nə qədər dostlar. Sağ olun, salamat qalın. Görüşənə dək.